Daimi strukturlaşdırılmış əməkdaşlıq sazişinə əsasən silah almaq üçün 5,8 milyard dollarlıq fond ayrılacaq. Bunun əlavə isə əməliyyat və müdafiə araşdırmaları üçün də pul ayrılacaq. Avropa liderləri razılığı Avropa İttifaqı üçün tarixi irəliləyiş adlandırıb. Bir il öncə bizim və bütün dünyanın əksəriyyəti buna nail olmağın qeyri-mümkün olduğunu düşünürdü. Tərəfdarlar deyir ki, razılıq 2011-ci ildə Liviyaya müdaxilə zamanı müşahidə olunan çatışmazlıqlara son qoyacaq. O zaman Avropa müttəfiqləri hava gücü və hərbi ehtiyatlar üçün Birləşmiş Ştatlardan yardım istəyirdi. 3 il sonra isə Rusiyanın Krımın ilhaq etməsi bir çox Avropa liderlərini daha yaxın müdafiə paktının vacibliyinə inandırdı. Onlar qarşılarındakı fürsətdən istifadə etdi. Bu səylərə isə əsasən Almaniya və Fransa başçılıq etdi. Bu imkan xeyli uzaqda baş verən siyasi cərəyanlar səbəbilə yarandı. Bunların sırasında ən başlıca amil Donald Trump'ın ABŞ prezidenti seçilməsi oldu. Seçki kampaniyası zamanı o, NATO-na köhnəlmiş qurum adlandırırdı. Daha sonra o ittifaqa dəstəyini ifadə etsə də, Brüsseldə buna dair şübhələr var. Avropada belə bir düşüncə var ki, Amerika artıq onları xilas etməyəcək. Buna görə də onlar daha ciddi olmalıdırlar və özləri özlərini müdafiə etməlidirlər. İkinci məsələ isə Brexitdir. Birləşmiş Krallıq hər zaman Avropanın müdafiə inteqrasiyasını tənqid edib. Çünki onlar bunu NATO-nun təkrarlanması olaraq görür. 2019-cu ildə Avropa İttifaqından ayrılmağa hazırlaşan Britaniya Avropa İttifaqı sazişini dəstəkləyəcəyini söz verib. Məncə bu ideyə çox şey vəd edir və biz onları dəstəkləyirik. PESCO-nun məqsədi hazırda NATO-nun 5-ci müddəasında qeyd olunan birgə müdafiə səviyyəsindən aşağı səviyyədə olan təhlükəsizlik əməkdaşlığını artırmaqdır. NATO nümayəndələri deyir ki, onlar bunda təkrarlanma və ya lüzumsuzluq riski görmürlər. Onlar sadəcə olaraq Avropa ölkələrinin müdafiə xərclərini artırmalarına və bu məsələdə daha yaxın əməkdaşlıq etmələrinə olan ehtiyacı görürlər. Təhlilçilər deyir ki, Britaniya NATO ilə Avropa İttifaqı arasında ilişib qalmaqdan qorxur. Onlar PESCO aktı altında ittifaqın müvafiq dəstək və ekspertizə ilə təmin etdiyi təqdirdə Avropa İttifaqı layihələrində iştirak edə bilər.